Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Fövqəladə Hallar Nazirliyi tərəfindən Bakı şəhərin Qaradağ rayonunda yerləşən Sədərək ticarət mərkəzində baş vermiş yanğınla mübarizə tədbirləri davam etdirilir. Xəbərə doğru xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Fövqəladə Hallar Nazirinin müavini General Leytenant Etibar Mirzəyev hazırda hadisə yerindədir. Əlavə məlumat veriləcək.